Dəyərli izləyicilər, Pancomi TV YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa, abunə olun və videonu axıracan izləyin, bəyənməyi unutmayın, dəstəyiniz üçün təşəkkür edirik. Google, süni intellekt dəstəkli axtarış təcrübəsində inqilab edəcək yeni funksiyası Search Liven'i test etməyə başladı. O 2025 tədbirində elan edilən bu yenilik, Gemini Liven'i də əsasını təşkil edən Project Astra'dan güc alır və istifadəçilərə Google ilə real vaxt rejimində səsli söhbət etməyə imkan verir. Yəni, bu funksiya ilə Google, statik bir axtarış motoru olmaqdan çıxıb, biliyinə etibar etdiyimiz yaxın bir dosta çevrilir. Yeni funksiya hələlik Android və iOS-da Google tətbiqi vasitəsilə məhdud istifadəçi kütləsinə açılıb. Alınan nəticələrə görə testə qatılan istifadəçi sayının artırılması ehtimal olunur. Search Liven'i test edən istifadəçilər indi axtarış çubuğunun altında yerləşən Sparkle, parıltı adlı simgəyə toxunaraq bu funksiyaya çata bilirlər. Bu simvol əvvəllər orada yerləşən Google Lens qısa yolunun yerini tutub.